Hürmetli vətəndaşım, nəximizin şikincisi başlayımız. Aştın Carter. Koreyada duruşluq Amerika armiyası Çavşenge bugün keçə uruş etişikdə yarlıq qılıb boldu. Dəb körsətdi mavzolu xəbər 9-cu ayının 22-ci duyu torbiti deyil anqılın. Xəbər mında başlar. Çavşen 5-ci qıtım yadrosunu qəlib verib, Bağandın ki, Amerika bombardımançı ayırplanlarını əvətib, Çavuşenli çüçüddü. Amerika Xoşmuşdatır, Dövlət Müdafiye Ministeri Aştın Carter, 19-cu gün təhdis edib. Koreyada duruşluq Amerika armiyası Çavuşenge bugün keçi uruş etişikdə yarılınıb boldu deyib görsətdi. Amerika Dövlət Müdafiye Ministeri Aştın Carter, 9-cu ayının 19-cu günü tədqiqat orundu mündaq görsətdi. Koreyada duruşluq Amerika armiyası Çavşenge bugün keçici uruş etişikdə yarılınıb boldu. Amerikanın Koreyadik şuari bugün keçi uruş qiliş. Bu, biz uruş qilişni xalıqallıqımız üçün əməz. Bəlki, şunda iqtidarının bolışıqa acitimiz düşkəlligidir. Bugünkü uruş qılımız bu, bizim uruşu xalıqallığımız əməz deydi Aştın Carter. Lakin biz şunda iqtidar kirek. Bugünkü uruş qılığa iqtidar kirek. Biz şu iqtidarın yetiştirilişi ihtiyacımız. Belki şunda iqtidarla boğuluşuqa hacitimiz düşkəllikdir. Şunu biz teyyarlı qılışımız kirek. Bu bir meydan oyun əməz, belki bir meydan uruş. Aştın Carter deydi ki, bu meydan, bu bir meydan oyun əməz, Bəlkə bu bir meydan uruş deyil. Növbətdə Amerikanın Koreya turuşluq əskeri qısımları 25.800 nəfər kişilə qoşundur. Müdafiə ministri Carter mündaq görsətdi. Xəlqara dostlarının öz ara qollışı arqılıq, burayının və dünyanın teşliğini saxlab qalqılı buludur. Fəqət xəlqara həmkarlıq arqılıqla burayının və dünyanın teşliğini saxlab qalqılı buludur. Bizdən bu yədə zor küləmlik ərbi mavcudluğumuz bax. Yəni, Koreya yerim alı da, yerim arılı da, Amerika Xoşmuşdatlarının zor küləmlik mavcudluğu bardır. Bizdən Koreyalik dostlarımız, bizdən Koreyalik dostlarımız mı hazır zor dərcədə küçəkdir. Bizdən yəni qudrətlik dostumuz Yaponiya bax. Dəkən, bəxtsizlik şub oldu ki, Çavşen yadro quralları məsələsini həl qılışdı diplomatik fəaliyyətlə Qovalaşdı. Demək, Çavşendəki yadro qural məsələsini əl qılışdı, elib verilən diplomatik fəaliyyətlərinin həmisi qovalaşdı. Biz davamlıq Cungu və Rusiyadək mənfəətdar dövlətlər bilən diplomatik yolla arqılıq Çavşen yadro məsələsini əl qılış buyuca ekibitilgən pozisiyaya qollanıb gəldiq. Rusiya qımışındaq, Cungu qımışındaq. Çavşen məsələsi də biz ekibitilgən diplomatik fəaliyyətini qollanıb gəldik. Ləkən, hazır bunun qayıs nişan qarab mənişini mülkərləş qiyin bulub qaldı. Şunu biz zor dərcə təhdis silişini saxlab durumuz. Koreya kündilik gizitim ındaq görsətdi. Amerika Xoşmuşdatları 21-ci günü B-52 bəlgilik bombardımançı ayırpılallarını, yəni bir qətim Koreya asmanıqa əvətməkçi. Hazır əvət bol hesabda. Çavşengi besim işletmekçi buldu. Bu demek 9. ayının 13. günü Amerika Biber belgelik bombardımançı ayrı planı Koreya'ya asmanıga evetip 8. gün ötkendi 8 gün ötkendi ikin 2. katım yani bombardımançı ayrı planı evetmekçi buldu diyen söz. Demek bir hafta buran Amerika bombardımançı ayrı planı evetken Koreya'ya asmanıga bu katım 8 gündeki yana bombardımançı ayırplan evetti. Bu aralık degen 8 gün degen bir hafta degen hele bu ciddi naiti zic muamele kılavat kallığını ispat emez mi örmetlik vətəndaş? Xəbər deyən mündaq görüşüldü. Koreya ve Amerika Xoşmuşdatları kilər ayının başları da Amerikanın bombardımançı ayırplanlarını hərəkətke keltirib Koreya'ya keltirib Çavşengi təhdis silişini planladı. Bu kilərki aydı mı hem Amerika Özün bombardımançı ayırpılallarını Koreya'ya hərəkət gəltirib, Koreya'ya əvətib, yəni Çavşenge təhdis silişini pilallı deyib göstərdi Koreyanın gəzidi.